اللهم صل على محمد وآل محمد إلهي أنت جنا بالهدى والحمد التقوى وفوي زمر إلى الله إن الله بصير بالعباد. الله تعالى Hadid surəsinin 18-ci ayəsində buyurur ki: "Əuzü billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. İnnel-musaddiqina vel-musaddiqati vaqradullaha qardan hasana yudaafu lahum ve lahum ecrun kerim." Allahu Teala Hadid surəsinin 18-ci ayəsində buyurur ki: "Sədaqə verən hər bir kişi və qadınlar Allah'a gözəl borc verənlərin əvəzi Allahu Teala yanında qat-qat üstündür." Sədəqə bildiyimiz kimi bizim dinimizin təkidli müstəbahatlarından biridir ki, insan istər vacib sədəqəsi olsun, məsələn fitrə zəkatı kimi, istər müstəhəb sədəqəsi olsun, fərqi yoxdur. Çox əhəmiyyət kəsb edir və məxsusən müstəhəb sədəqə. Hər bir halda dinimiz tərəfindən ki, sədəqə verməli bu qədər tövsiyə olunub bizlərə, bir neçə dənə hədisə əsasən bu sədəqə verməliyin, əlbəttə ki, miqdarı məlumdur ki, lazım deyil ki, misal deyirəm, 100 manat ola, 1000 manat ola, belə 10 qəpik olsa, əgər sədəqə Allah niyyəti, Allaha xalis niyyətlə verirsə, Allah mütəala dərgahında məqbuldur. Lakin bir istənə istəyirəm hədisə istinadən, sədəqənin insanın həyatında təsirləri və sədəqənin insana kimi faydaları var. Buna inşallah toxunan Xəzrət Əl-İslam buyurur ki, İstənzilər rüzqa biz sədəqə. Sədəqənin birinci faydası insana budur ki, buyurur ki, Əl-İslam buyurur ki, sədəqə verməkliyilə Allah tərəfindən öz ruzunuzu nazil edin. İstənzil. Yəni, siz ki, sədəqə verirsiniz, sədəqə verməyiniz bahis olur ki, Allah tərəfindən sizə inir, ruzu gəlir. Bəs sədəqənin birinci insanın təsiri, bu faydası budur ki, sədəqə verməkliyilə Allah-u Teala onun ruzusunu insanı çoxaldar. İkinci sədəqənin insanın həyatında təsiri budur ki, Allahın qəzəbindən amanda qalmalıq. Hazreti Peygamberimizin hədisi buyurur ki, "İnnəs-sədəqə itutfi'u qəzəbər-rəb." Sədəqə Allahın qəzəbini söndürər. Nəuz billah, insan mümkündür bu maddi həyatında, gündəlik yaşayışında hər hansı bir günah yerinə yetirə, böyük günah, kiçik günah, evdə ailəsi ilə, qonşusu ilə hər hansı bir günah yerinə yetirərsə ki, Allahu Teala o etdiyi insanın əzaba qəzəblənsə, Peygamberimiz buyurur ki, sədəqə verməkli Allahu Teala o qəzəbini nəyər? Soyudar, azaldar. Üçüncü, sədəqənin insanətində təsiri budur ki, İmam-ı Sadiq ə.səlamdan da hədis buyurur ki, Mən təsaddəqə fi yəvmin əv leylin dəfəəllahu əzzə və gəllə ənhu. Buyurur ki, hər kəs gecə və gündüz Allaha xatir sədəqə verərsə, Allah-u Teala ondan dəf eləyər, insandan, sədəqə verəndən dəf eləyər, qaldırar nəyi? Əlhəmmə qəm-qüssəni, əs-səbə yırtıcı heyvanları və mitət-əs-su, pis ölümü. Yəni, Həzrət Əl-İslam bu hədisində, İmam Sadıq Əl-İslam bu hədisində əsasən, bəs bir insan gecə və ya gündüz fərqi yoxdur, sədəqə verərsə, Allah-u Teala üç dənə şey ondan dəf eləyər. Bir, nəhz belə insan məsələn elə bir yerdə çöldə bir yabandadır, mal otarır, heyvan otarır, sədəqə verməli, bayaq olar ki, nədir? O, vəhşi heyvanlar, vəhşi həşəratlar neynəsin? İnsana toxunmasın. İkincisi, ağanın buyurduğuna əsasən, pis ölümü Allah insandan dəf eləyər. Üçüncüsü də budur ki, qəm-qüssəni insandan dəf eləyər. Dördüncü, sədəqənin insan həyatında təsiri budur ki, əs-sədəqə tətfəullu bəla. Sədəqə verməkliyin olar, insandan bəlaları dəf eləyər. Bir hədisdə də buyurur ki, sədəqə verməli 70 dənə şərdən, 70 dənə ağla gələn, gəlməyən bəladan insanı neyər? Qoruyar. Altıncısı budur ki, xəstəliklərinizi deyir ki, sədəqə ilə dərman eləyin. Peyğəmbərimiz buyurur ki, təsəddəqu və dəvəu mərdəkum bis sədəqə. Sədəqə verməliyinlə öz xəstəliklərinizi neyin? Dəva eləyin, sağaldın. Altıncısı, İmam Baqir əleyhissəlamın buyurduğuna əsasən buyurur ki, əs-sədəqətu yəni fiyənəl fəqrə və yəzidən fil umr. Sədəqə verməkliyi insan həyatında ağa altıncısında iki dənə şey bizə tavşıdır. Bir, fəqirliyi sədəqə aradan aparar. İkincisi də budur ki, Allah-u Teala insana uzun ömür əta eləyər.